Kürdəmirdə 57 yaşlı kişinin maşını vurub. Kürdəmirdə piyadanın vurulması ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bakı-Qazax əsas magistral yolunun 197-ci kilometrliyində rayonun Xırdapay kəndindən keçən hissəsində qeyd alınıb. Belə ki, Mercedes markalı mikroavtobusun sürücüsü Rasim Rəhimov Gəncə istiqamətində hərəkətdə olarkən yolu keçmək istəyən rayonun Xırdapay kənd sakini 57 yaşlı Məmmədov Həmid Soltanoğlunu vurub. Ağır bədən xəsarətləri alan yaralı dərhal təcili tibbi yardım maşınının köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlər yaralının vəziyyətini ağır qiymətləndirirlər. Hazırda faktla bağlı araşdırma aparılır. Aqil Əsədov, İranə Novruzadə, Gün TV.